Xaçmaz rayonunda yol nəqliyyat hadisəsi baş verib. Reportun Şimal Bürosunun xəbərinə görə Mercedes markalı minik avtomobili Quba Xaçmaz yolunun Bəyoba kəndi ərazisində hərəkətdə olarkən sürücü idarə etməni itirib, maşın yoldan çıxaraq ağaca çırpılıb. Hadisə zamanı toya gələn Sumqayıt şəhər sakinləri 1964-cü il təvəllüdlü Bağırov Əli Mərdan Əlişoğlu 1968-ci il təvəllüdlü Cahangirova rəisə Nadir qızı 1990-cı il təvəllüdlü Abdullayev Zamin Əli Musoğlu 1995-ci il təvəllüdlü Lalə Abdullayeva Əli Mərdan qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Lalə Abdullayevanın vəziyyəti ağır olduğundan həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.